Hər kəsə salam dostlar, əziz izləyicilər. Bu günlərim sizə 25 yanvar OTK sualları 11-ci sinif suallarının izahını təqdim edəcəm. Gəlin keçək izaha. İlk öncə başlayaq 56-cı sualdan və onu da deyim ki, hər gün dərs qrupumuz açılacaq. Bir aylıq marafon, hər gün saat 21:30-da dərsə qoşulacağıq və onun üçün də biz bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Yaxşı uşaqlar, keçək izaha. İzahımızın birinci sualı nədən gəlir? Sual gəldi passive voice, məhsul növdən. Deməli, məhsul növdə iki dənə əsas məsələyə diqqət yetirmək lazımdır. Düzgün zamanı tapmaq lazımdır suallara baxdıqda və eyni şəkildə nəyə fikir vermək lazımdır? Tamamlığa. Qardaş, indi bizim tamamlığımız the bridge-dir. Onun üçün B, C variantları gedəcək. Are repairing. Düzgün zamanımız nədir? İndiki davam edici zaman. İndiki davam edici zaman necə düzəlir? To be plus being plus be participle to. Belə bu şəkildə olacaq. Yaxşı, burada was being var. D variantı getdi. Burada ümumiyyətlə being yoxdur. A getdi. Cavabımız olacaq Y variantı. Yəni 56-cı sual mən inanıram ki, başa düşdünüz və Y variantı cavabımız olacaq. Baxaq 57-yə. 57-ci sualı uşaqlar, yəqin ki, gördünüz, işlədiniz. Sualda sifətlə zərf tapmalıyıq. Burada conjured feildir. Deməli, buradan sifət variantlarını daha doğrusu çıxaq. D variantı niyə çıxdı? Maçdan sonra uşaqlar, maç özündən sonra nə tələb eləyir? Müqayisə dərəcəsi. Onun üçün bir more da gəlməli idi. Onun üçün getdi. And varsa, deməli, mən hələ hər ikisinə zərf verməliyəm. Onun üçün C də getdi. Cavabımız olacaq A. 58-də mən hər zaman uşaqlara da deyirəm ki, relative pronouns, yəni who, which falan, bunları görəndə, bu əvəzlikləri görəndə, deməli mən bunu artıq müəyyən etmiş oluram. Onun üçün bura mən Z artikl verəcəm. Burada morning söz cəmdədir. Deməli bir müəyyən artikl verməyəcəm. C getdi, D getdi və bu nədir? Birləşmə. Birləşmələrə biz nə verirdik? Qeyri-müəyyən artikl verirdik deyə. Z də burada olmaz. Cavabımız olacaq B. Bu da belə getdi bu sualda. Deməli 59-cu suala biraz baxaq. A number of və Z number of-a aiddir. Biz bilirik ki, A number of-dan sonra gələcək cəm xəbər. Z number of-dan sonra isə gələcək tək xəbər. Qardaş, görürsünüz Z number of-dan sonra R gəlib, cəm xəbər gəlib, getdi. A number of graduates for exam fail. Cəm xəbərdir, nə gözəl. 1. To of-dan biz əvvəlki sözə baxmalıyıq. Caps cəmdə olduğuna görə 3-də düzdür. Some problem sözü cəmdədir. Burada has yox. Doğru olaraq have olmalıydı. 4-də səhvdir. Cavabımız olacaq 1 və 3. B variantı. Baxaq 60-a. Biz bilirik ki, qayıdış əvəzliklərini qoyuruq nəyə? Mübtədəyə əsasən. Mübtədəmiz science, alim deməkdir. Alim həm qadın ola bilər, həm kişi ola bilər. Onun üçün himself və herself. 1, 4, C variantı olacaq. Aha, gəldik nəyə? Uşaqlar, əgər bu tip ardıcıl zaman sualı gəlirsə, bilmək lazımdır ki, bu ardıcıl hərəkətlər hamısı eyni zaman formasında olmalıdır. Baxaq, has come, indiki, will rest, worked, keçmiş. A, pozdu məsələni. Came, rested, working. Will came, will come, has
Interested is walking. Görürsünüz, hamısı indiki zaman olmağına baxmayaraq fərqli-fərqli zamanlar. Bir dəfə gələcəkdi, getdi. Came, has, keçmişdi, indi keçmiş zamandır. Bu ikisi indiki bitmiş zamandır, getdi. Keçmiş sadə zamandır, keçmiş sadə zamandır, keçmiş sadə zamandır. Canımız olacaq C. Eyni zaman formasında olmalıdır. 62-ci sualda məndən uncountable sual istəyir. Baxın, burada knife var, sayılmaz. Cousin sayılmaz, kuzen demək getdi. Dear, bilirsən ki, bu söz həm tək həm cəmi eynidir, yəni cəmlənə bilirsə, bu da sayılmaz. Job sözü də sayılmır. Cavab olacaq homework. Uğur, ev işi, uğur, qol da qızıl deməkdir, sayılmaz. Yaxşı sayılar daha doğru, sayılmaz, bəli. Possessive case sualına baxaq. Bu sualları çox izah edirik. 1. Apostrof S-dən sonra ing gəlməz. Nə gözəl qardaş, elə burada ing sual var, a getdi. 2. Apostrof S-dən sonra got gəlməz. Və ya da been gəlməz, already gəlməz, getdi. Çox adam burada letası gördü, C-ni çıxdı. Amma biz nə demişik? 100% yiyəlik halda olan sözlər demişik. 100% yiyəlik halda olan sözlər hansılardır? At the baker's, at the butcher, at the my grannies, uncles, aunts və s. axır. Yaxşı. As a child, as a sensitive, as a child, yaxşı, whose olanda bu da olmaz. Her skin is sensitive. Bilirik ki, apostrof S-dən sonra da bir isim gəlməlidir. Burada sadəcə gil mənasında olduğuna görə və store sözü əslində burada store olmalıdır da. İxtisar olduğuna görə burada sadəcə olmayıb. Yaxşı, 64 deyir. İdeya, fikir təşkil etmək, purpose, yəni bunu sarılayaq. C variantı olacaq. Yaxşı, bu da getdi. Aha, baxaq bu suala. Bu sualı biz qruplarımızda da paylaşmışdıq. Gülçin müəllimənin hazırladığı OTK hazırlıqda. Suitcases cəmdədir. A little variantı olmaz. Niyə a little variantı olmaz? A little'dan sonra biz bilirik ki, nə gəlir? Sayılmayan isim gələcək. Bunu bilirik. Else-dan sonra isim gəlməz. B ilə C-ni də çıxırıq. A ilə D-ni də çıxırıq. Cavabımız olacaq Y variantı. Bu da belə. Ayşallah. Gəlin baxaq 65-ə. Görürük ki, don't have-in tusu yoxdur. C getdi. Baxaq. Burada but var. But nə yaradır? Təzad. Deməli, ya bu tərəfdə təsdiq olmalıdır, bu tərəfdə inkar, ya bu tərəfdə inkar olmalıdır, bu tərəfdə təsdiq. Belə bir şey olmalıdır da. Qardaş, burada da have-in tusu yoxdur axı. A da getdi. A-tun tusu yoxdur, B də getdi. Masdan sonra tu gəlməz, Y də getdi, cavabımız olacaq D variantı. Yaxşı, 67. Bu 67 bu konkret bir qaydadır ki, by the time zaman zərfi bağlayıcısından sonra keçmiş sadə və keçmiş bitmiş zaman olmalıdır. Bu da harda var? A variantında. Yəni bu qaydanı siz məncə bir dəftərinizin, not dəftərinizin falan bir yerinə qeyd edin. Dostlar. Suallar, yəni bu sual artıq sadə bir sualdır. Burada bir Z artikli var. Bu qardaş mənə deyir ki, sən mənə ver üstünlük dərəcəsi. Üstünlük dərəcəsi də hardadır? Burada C variantında. Aha, complete sentences. Yəni məndən deyir ki, qardaş, subject, agreement. Sən mənə burada nə etməlisən? Sən mənə burada mübtada ilə xəbər uzlaşmasını deməlisən. Baxaq. Burada 10 var. Qardaş, bilməlisən ki, 10 söz önüsündən əvvəlki sözə baxmalısan. Resource təkdədir. Have sözü cəm xəbərdir. Bu necə olmalıdır? Has olmalıdır. Tək xəbər. A variantı getdi. Baxıram B variantına.
The police. Bilirik ki, polisdir, gentry, cattle. Yadımıza salaq. Nə bilim, başqa hansı söz var idi? Police, gentry, poultry. Bunlar nədir? Hər zaman cəmdə olan isimlərdir. Bunlar hər zaman cəmdə olan have-la olmağı düzdür. B. There is. Biz bilmişik zera ilə there is ilk sözlə. Burada s varsa burada artıq ar olmalıdır. İlk sözlə uzlaşır. İndən əvvəlki equipment sözünə baxırıq. Burada ar yox, artıq is olmalıdır. It tək xəbərlə uzlaşır. Burada ar yox, is olmalıydı. Yoldaşlar, cavabımız B alındı. Güman eləyirəm ki, bu sualda anladınız artıq. Aha, bu sualda getdi. 70'ə baxırıq. 70'də pronounce deyil bizdən. Nə gözəl. Özündən sonra of gəlib. Qardaş, mən bilirəm ki, everydən sonra of gəlməz. Okey, özündən sonra cəm xəbər gəldi. Cəm isim gəldi. Everydən də, nodan da, oldan da, postdan da sonra cəm isim gələr. Hə, indi gəldik məsələyə. Bax, qardaş, burada 10 bol var. Yəni, zaten hamısından da sonra isimlə işlənən, yəni aslı gəlir yallar. Burada player sözü cəmdə oldu, ona görə bax, burada his cavabları gedəcək. Ol qaldı, boz qaldı. Nəysə, burada bəlkə səhv etdik, ola bilərmi? Elə bir məsələ, niyə də yox, ola da bilər. Mən nəyəsə baxmamış da, düşünməmiş də ola bilərəm. Deməli, aha, burada sualı səhv kodlaşdırmışıq bircə saniyə. Harada dayanıb sual? Buraya baxaq. Mətni köçürtməmişəm, amma bu PDF onun üçün bu PDF saxlamışam. Each of the players. Aha, 70-ci sual. Hə. Burada on ball players. Burada postdan da cəm işləmir. Onunla da cəm işləmir. Deyilən şey gedir. Ofdan əvvələ baxıram da, düzdür. Ona görə players-ə baxmayacağım. Ha. Everydən də sonra of gəlmir. Burada cavab olacaq A variantı. Hə, 70-də cavab olacaq nə? A variantı. Nəysə, 71-ə baxaq. 71-də görək cümləni necə, nə cür qururuq. Swap yadımızda qalsın hər ehtimala. Bilmirəm, burada bir swapdan istifadə edəcəyik, amma yəni mübtəda xəbər falan filan. Gəlin başlayaq. The literature. Burada 4-lə də başlayır, 1-lə də. Mistakes-dən başlamaram mən. Yəni, yeni çıxıram hələ ki. 6-da nə ilə başlayır? Allows. Allows da isim, yəni verb-lə də başlamaram. Yaxşı, başlayaq the literature. Aha, indi literature icazə verir də, yəni allows. Yaxşı. Məsələn, çox adam 8-lə də başlaya bilərdi cavabı. Readers allows olmaz idi. Bax, həmən vaxtda. Və 4 başlamaq olurdu. 4, 6, 8 readers. Hə, C variantı tam uyğun gəlir. Aha, başqa sual artıq reading suallarına keçir. Görürsünüz ki, buradan artıq reading sualları başlayır arkadaşlar. İndi keçir o bir PDF-ə, readingimizi oxuyaq. Bir də əlavə eləməmişəm, onun üçün ki, bəzi səhvlər olur. Halimə Aden storydən başlayaq. Halimə Aden, story full of determination and courage. She was born refugee from Kenya to Somali parents and moved to United States age of 6. Life in new country was challenging, but her willpower helped overcome every step way to harda qalmışdım? Every way to dream brighter future. Deyir, Halima Aden Somalidə qaçqın düşərgəsində doğulmuş, sonra Kenyaya köçmüşdür. Daha sonra United States deyir. Aha, ailəsi ilə birlikdə ABŞ-a köçmüşdür. Onun üçün yeni ölkəyə uyğunlaşdırmaq çətin olsa da güclü iradəsi onu gələcəyə ümid verirdi. Nə gözəl.
In 2016, Halima became the first participant in the Miss Minnesota USA beauty competition to appear in hijab and burkini. Here, her confidence and elegance captivated the world. Soon after, she signed a contract with the Mere Modeling Agency and made history again. She became first hijab-wearing model to talk famous runways and appear on the covers of magazines worldwide. Halima faced many challenges from stereotypes, stereotip bu sözdür, to pressure in fashion world. However, she remained true to values, proving that success doesn't mean losing one's individuality. Her success inspires young people to dream big, work hard, and never give up their beliefs. Deyir 2016-cı ildə Həlimə ABŞ-da keçirilən gözəllik müsabiqəsində iştirak edən ilk hicablı model oldu. O müsabiqədə hicabı bədəni örtən çimərlik geyimi ilə çıxış etdi. Bu dünya mediasının diqqətini cəlb etdi. Nə bilim onu agentliklərdən təşkil bir çox insan onun mədəni kimliyinə sadiq uğur qazanmasına görə deyir onu alqışladı. O stereotipləri qırdı. Yəni o müxtəlif challenge yəni nələrlənsə qarşılaşdı və yəni da yaxşı işlər gördü. Vaz keçmədi bu işlərdən. Today Halime you speak diversity and acceptance inspiring story with ambition, with Patricia anyone can overcome barriers, proves they can achieve dreams for others. Arxası varmı? Deyir, Həlimə inanır ki, öz dəyərlərindən vaz keçmədən uğur əldə edə bilər. Onun hekayəsi gəncləri ruhlandırır, onu göstərir ki, çətinliklərə baxmayaraq özlərinə inanmalılar. Həlimə sübut etdi ki, mədəniyyət, inanc insanı zəiflətmir, əksinə gücləndirir. Mən də bunu başqa PDF-lərdə eləmişəm ki, olur. Mətnlə şeyə tez baxa bilək də, rahat-rahat baxaq. Bunu qırmızı edək, daha şey olsun. Aha. Mətn nə haqqındadır? Mətn Halima haqqındadır ya da onun uğuru haqqındadır falan filan. Bax deyir, the problems faced by models beauty contests. Yəni deyir, gözəllik müsabiqəsində modellərin qarşılaşdığı problemlər yox. Qardaş, bundan danışmırdı. Biraz da bunu nazikliyindən azaldaq. The challenge Halima faced studying in Kenya deyir, Həlimə Kenyada oxuyarkən yaşadığı çətinliklər qardaş yox. The History Beat of USA deyir, ABŞ gözəllik müsabiqəsinin tarixi qardaş nə əlaqə? How young girl broke barriers deyir, qız necə bariyerləri qırdı, başqalarına ilham verdi. Həlimə bunları eləmişdim və bundan danışırdım. De, aha. 3. Qardaş, bizə nə true? Biraz belə səhv, yaxşı yazılır, aha. Aha, deyir ki, bizə düzgün fikirlər. Deyir, Helma was the oldest patron in the Miss. Yox, qardaş. Deyir, ən yaşlı iştirakçısı idi, yox, deyildi. Helma became famous across world without any challenge. Deyir, challenge-sız. Yox, o çətinlik yaşamadan məşhur olmadı. Onun qarşısına çətinliklər də gəldi. Helma adın short powerful motivation, hope during career. Deyir, Helmənin karyerası güclü motivasiyası və ümidi göstərdi. Bəli. C. Adı uzaqlaşdırım, aha, 74. Helma Alden story demonstrate that deyir, onun hekayəsi göstərdi ki, ignoring cultural identity for success. Uğur üçün mədəni kimliyi imtina etmək lazımdır. Yox, deyir, o göstərdi ki, imtina etməyə ehtiyac yoxdur. Sadiq qalmağını xalq alqışladı. Only, bir sualda only varsa, qardaş, o cavab səhvdir. Yəni, bunu biz fikir verək ki, every olsun, çox vaxt, all olsun, only olsun, never olsun, 99% səhv olacaq burada cavab. Aha. Success can be achieved by staying true personal values. Deyir, insan öz dəyərlərinə sadiq qalaraq uğur qazana bilər. Ay, sağ ol. İndi gəldi əsas məsələyə. C variantı. Deyir, how did wearing hijab full body swimsuit impact Həlimə career? Deyir,
Wearing their clothes helps affect worldwide. It caused family members. Deyir, hicab bədəni tam örtən çimərlik geyimliyimi hər mənim karyerasına necə təsir etdi? Deyir, o böyük gözəllik müsabiqəsində bu geyimləri geyinən ilk iştirakçı oldu. Bəli, razıyıq ki, bunları geyinən ilk iştirakçı oldu. Deyir, gəl götürək. Deyir, wearing these clothes helped attract attention worldwide. Deyir, bu geyimlər dünya miqyasında diqqət çəkməsinə kömək elədi. Bəli, elədi. Cavab 1-2 olacaq. Baxaq 3-dən 4-ə. It caused to lose. Deyir o, ayda. Deyir ki, ali üzrənin dəstəyin itirməsinə səbəb olur. Xeyr. Deyir, it forced stop working. Deyir, o dayandırdı. Xeyr. Onun işləməyini dayandırmağa heç nə məcbur eləmədi. Cavab olacaq doğru variant A. Yaxşı, baxaq 76-ya. 76-da deyir ki, hər hansısa bir işdə iştirak edən şəxs. Buna biz nə deyirik? İştirakçı. Gəlin burada da göstərək. Bizdən hansı mətndə istəyirdi? Paragraf 2-də ilk cümləsi idi deyəsən paragraf 2-nin. Həlmə first Patrick Pian. Cavab olacaq. Olacaq nə? Patrick Pian. 77-də nə istəyir bizdən? 77-də də deyir close meaning, aha, bizdən to fascinate, heyran etmiş deməkdir. İkinci abzasda da görək hansı söz var idi. Appear, hijab, confidence, and after sign, major model, story, became hijab model, repetitions. It inspires, believes themselves to true these values. Fascinate. Hardadır? Fascinate sözü də yoxdur ki, bunu axtarım tapım. Fascinate sözünə oxşar məsələn ola bilər impress falan filan. Yəni görə impress falan varmı? Confidence and activate words inside major against its story again. The first job working to go appear covert material right. Helmet face change stereotypes and success inspires them work hard, never give up beliefs. Bizdən dəqiq ikinci mətndə istəyirdi. Fascinate, heyran olmaq. Aha. Hə, to inspire da ola bilər. To inspire. Aha, inspire da ola bilər. Mən indi impress axtardım. Bəli, to inspire. Aha, yaxşı. Keçək complete sentences deyir. How my success inspire you to. Burada baxaq görək nəyi düzəldə bilərik. Hardadır bu? Gör, paragraf varmı bunun? Yoxdur, yox. How my success inspire you to deyir gəncləri. Hay Allah. Her success inspire young people to dream big. Aha. Dream big and work hard. Məsələn biz bunu necə dəyişə bilərik? Inspires. Biz burada inspire sözü var. Aha. Inspire us to young people to dream big, work hard and never give up to beliefs. Məsələn deyə bilərik ki, inspires us to believe themselves and stay true their values. Yəni bu şəkildə dəyişə bilərik. Uşaqlar, bu da bildiniz ki, artıq esse sualıdır, amma baxmırıq. Dinlədiyiniz üçün təşəkkürlər, sağ olun, salamat qalın.